Her baktığınız gibi değerli tamaşaçılar, Rex TV'nin efinde siyasi Rex TV'nin saat 12.00'a olan bırakışını izlersiniz. Yakın dergilerde ülke ve dünya gündeminin en önemli meselelerini müzakere etmeye çalışacağız. Bildiğiniz gibi dünen BRICS, Kazan'da BRICS Summit'i geçirildi. Dövlət başçısı İlham Əliyev de iştirak edirdi. BRICS'in Azərbaycan için əhəmiyyəti deməli. Bəzi məsələlər var ki, ölkə daxilində BRICS öncəsi Azərbaycanın BRICS'e getməsi tənqid edilirdi və bunun Qərbə, konkret olaraq Birləşmiş Ştatlara qarşı yeni bir koalisiya adlandıranlar da var. Əslində isə nədir bu BRICS samiti? Eyni zamanda Azərbaycan üçün önəmli diqqət çəkəcəyik. Əliyev Paşinyan görüşü, sülh danışıqlarının hazırki vəziyyəti. Birləşmiş Ştatlarda artıq sayılı günlər qalır prezident seçkiləri. Oradakı vəziyyət necə olacaq və digər istiqamətlərə gedən müharibələr, Rusiya-Ukrayna müharibəsinin gedişi, yaxın şərqdə nə baş verir? İran-İsrail gerginliği, Xamneyinin bir açıklaması var. İlerleyen dəqiqələrdə müzakirə etməyə çalışacaq bütün bunları studiyamızın qonağı Ümid Partiyası sədrinin birinci müavini Ənvər Ağazadə ilə. Ənvər Bey, xoş gördük sizi. Teşekkür ederim. Çok sağ olun davetinize göre. Ben de sizi ve Reaksiyon TV'nin izleyicilerini Teşekkür ederim. salamlıyorum. Ve dünen gündemin esas mevzusu BRICS samitiydi. Kazan'da geçirilen bunun Azerbaycan için önemli. Qeyd olunur ki, BRICS'e üzv ülkelerinin ceminin müdaxil həcmi Birleşmiş Ştatlarla eyni beraberdedir. Ve bunu da ne kadar BRICS'in öneminin orada daxil olan ülkelerinin önemine dikkat çekir bazı daireler. Azerbaycan için ehemmiyeti daha sonra Aliyev Paşinyan görüşü hazır ki sülh danışıkları hansı merhaledeydi ardıçılıkla buna bir açıklama. Teşekkür ederim. BRICS teşkilatı təxminən 18 ilə yaxındır yaradılıb, ama son illerde bu təşkilatın genişlənməsi ortalığa çıxıb ve esasen burada aparıcı ülkelerden Çin'den Rusya'dır. Ve aslında bu BRICS teşkilatında Rusya Qərbə, Avropaya göstermek istedi ki, ben tek değilim, benim de etrafım var. Benim de etrafımda birleşen ülkeler var. Çünkü Rusya Ukrayna'ya hücuma başladığından sonra Rusya birçok sanksiyalar tətbiq olunmuştu. Təcrid olma siyaseti hayata geçirirdi. Ama görünür, Qərb, NATO müttefikleri buna tam nail ola bilmədilər. Bunun niye nail ola bilmədilər? Çünkü onların da yanaşmalarında bəzən ədalətli yanaşmalar ortalığa qoyulmur. Xüsusən Ve həmin tədbirə NATO ölkələrindən yeganə Türkiye Türkiye'de, belki iştirak edirdi ve Türkiye'ye karşı Erdoğan'ı fevqəladə qonaq ve adlandırdılar. Türkiye'ye karşı NATO müttefiklerinin olan münasibəti sözsüz ki Türkiye'den bu adımlar atma vadar edir. Türkiye müstəqil siyasetini devam etdirir. Hatta NATO'nun baş katibine de bundan bazı sual verdiler ki, siz narahat etmir mi Türkiye'nin BRICS'de? O da Türkiye'nin NATO'daki önemini xüsusi qeyd ederek, Türkiye'nin NATO'ya daxil olan en güçlü ordulardan, hatta ikinci bir ülke olduğunu ordusuna göre qeyd ederek ve Türkiye'nin bu müstəqil siyasetinin olduğunu beyan etti. Yani buna məcburdular. Aslında Türkiye'nin orada olmağından sözsüz ki, narahat olurlar. Onlar bu təşkilatın daha çok genişlənməsi, xüsusən də Rusya imkanlarının təşkilat daxilində artmasını istəməzlər. Ama Rusya'da zayıf ölkə deyil ve Rusya'da öz işini görür. Azərbaycan için əhəmiyyəti nədir bunun? Sözsüz ki, siz de qeyd edirsiniz, bu Azərbaycanda müxtəlif siyasi analitiklər Azərbaycanın Qərbə, Avropaya doğru inkişaf etməli olduğunu bəyan edirlər. Həm də biz iqtisadi baxımdan da görürük ki, Azərbaycan daha çox Avropa ilə bağlıdır. Biz Evet. Azərbaycan neft-qaz ölkəsidir və Azərbaycanın qaz və neft satdığı ölkələr demək olar ki, Avropa ölkələridir. Ve dünən Avrupa Parlamentinin Azərbaycana karşı Bəli, əhəmiyyət qətnaməsinə bu dediniz. sözsüz ki, bu burada da hansı ölkələr birləşib? BRICS'de əsasən neft qaz olan ölkələri. Bəli. Məsələn, tutaq ki, orada Rusiyadır əsas aparıcı ölkə. Rusiyanın neftə qaza ihtiyacı yoxdur. İrandır. İran da artıq orada üzvdür. Biz əvvəl onu 4 ölkə yaratmışdı. Sonra gəlir Səudiyyə Ərəbistanıdır, Birləşmiş Ərəb Əmirlikləridir. Burada bir çox ölkələr var. Amma burada haqlı olaraq Azərbaycanın yəni iqtisadi bağlılığının Avropa ilə olduğuna görə biz daha çox istəyirik ki, Azərbaycan Avropaya inteqrasiya xəttini gücləndirsin, bu istiqamətdə daha da inkişaf etsin. BRICS-in gələcəkdə hansı istiqamətdə inkişaf edə bilər? Məsələn,
alternatif ola bilər mi birikiz? Məsələn, Avropa Birliyinə və ya NATO-ya, çünki NATO hər bir ittifaqdır, bu iqtisadi bir ittifaqdır, NATO ilə müqayisə olunmaz. Amma gələcəkdə bir iqtisadi birliyi de ola bilər mi? Bu baxımdan götürəndə bu təhlilində bu BRICS'in Avropa Birliyinə və Qərbin digər təşkilatlarına alternativ olacağı inandırıcı görünmür. Nə səbəbdən inandırıcı görünmür? BRICS'de birləşən ölkələrə baxırıq. Məsələn, Hindistan yaradıcılarından biridir. Qərbin, Amerika Birləşmiş Ştatlarının ən yaxın müttəfiqlərindən biridir. Braziliya, Qərbin, Amerika Birləşmiş Ştatlarının ən yaxın müttəfiqlərindən biridir. Səudiyyə Ərəbistanı, Birləşmiş Ərəb Əmirlikləri. Yəni, bu BRICS'de de daxil olan ölkələrin çox Amerika Birləşmiş Ştatları ilə Qərblə çox yaxın bir müttəfiqdir. Əgər bu Qərb üçün bir təhlükəyə çevrilə bilərsə, onda bu təşkilatdan ölkələr də çıxa bilərlər. Hətta bu dəfə Braziliyanın prezidenti heç iştirak etmədi Kazandakı görüşə. Amma Qərb də hələlik Qərb üçün də bu sərfəlidir. Nə üçün sərfəlidir? Qərb həmişə Amerika özü üçün müəyyən bir alternativ rəqiblər müəyyənləşdirir və o özünün inkişafı üçün bu önəmli olur. Qərbdə Avropa Birliyini, Amerika Birləşmiş Ştatları Avropa Birliyini öz ətrafında sıx birləşdirmək, öz belə ideyalarına, öz maraqlarına tabe etdirmək üçün alternativlərin olmasını həmişə maraqlı görsənir. Bu da onun üçün növbəti bir alternativlərdən biridir. Amma bu təşkilatın gələcəyi necə olacaq, hansı istiqamətdə inkişaf edəcək, bu böyük bir uğur əldə edəcək, biraz inandırıcı görsənmir. O baxımdan inandırıcı görsənmir. Baxın, Avropa Birliyində Birləşən Dövlətlər bir qitənin ölkələridir. Bəli. Sərhədsiz bir-birlərindən qarşı heç bir sərhədləri yoxdur. Sərhədsiz gediş-gəliş var, vahid valyutaları var. Amma buradakı ölkələrə baxın, Asiya ölkəsi var, Cənubi Amerika ölkəsi var. Əlaqəsiz. Yəni tamamilə Afrika ölkəsi var. Yəni tamamilə bir-birlərindən çox uzaq bir məsafədə olan ölkələr. Ona görə bu birlik, BRICS birliyi Avropa Birliyinə bir alternativ kimi inkişaf edə bilməyəcək və bu gələcəkdə də əgər bunların parçalanma ehtimalları da böyük. Azərbaycana isə necə lazımdır? Biz qeyd etdik ki, Azərbaycan daha çox Avropaya inteqrasiya etməlidir, Avropa ilə əlaqələrini genişləndirməlidir, dünyanın inkişaf etmiş ölkələri ilə münasibətlər qurmalıdır. Amma sözsüz ki, iqtisadiyyatın şaxələnməsi və siyasətin də hərtərəfli olması, balanslaşdırılmış bir siyasət ortalığa qoyması Azərbaycanın ana xəttidir siyasətin. Ona görə Azərbaycan da bütün əlaqələrindən istifadə edir və bütün dünyanın ölkələrindən, biz burada inkişaf etməkdə olan ölkələrdə əsasən bu birliyi yaradanlar, Azərbaycan da bu ölkələrlə də münasibətlərini normal saxlayır. Əslində, Hindistan istisna olmaqla BRICS-i yaradan ölkələrin ayrı-ayrıqda iki tərəfli münasibətləri Azərbaycanın var. Rusiya ilə iki tərəfli münasibətlər çox yüksək səviyyədədir. Çinlə münasibətlər normaldır. Və belə Birləşmiş Ərəb Əmirliklərindən, Səudiyyə Ərəbistanından çox normal münasibətləri var. O baxımdan Azərbaycan BRICS təşkilatında düz tərəfi üzv deyil. Amma ora qoşulsa da yenə heç nə itirmir. Daha çox Azərbaycanın bu biz istəyərdik ki, Avropaya inteqrasiya istiqamətində daha çox irəliləyişlər olsun. Amma burada da Azərbaycan heç nə itirmir. Azərbaycan üçün bu da bir alternativ bir yöndür. Siz də qeyd etdiniz ki, əslində Avropa Parlamenti də Azərbaycan əleyhinə dünən Bəli. bir qətnamə qəbul etdi. Əslində Azərbaycanın alternativlər axtarmasının bir səbəbi də Avropanın, Avropa Birliyinin, Avropa Şurasının Azərbaycana qarşı ədalətsiz münasibətləridir, yanaşmalarıdır. Bu qətnamənin ana xəttini nə təşkil edir? Qarabağ ərazisindən erməni xalqının məcburi qovulması və onların oraya qaytarılmasına dəstək verilməsi və beynəlxalq mexanizmin təşkil olunması. Əslində bu, bütövlükdə sülh prosesinə bir manidir. Düzdür, Azərbaycandakı bəzi insan haqları ilə bağlı, demokratiya ilə bağlı Onlar bunu iki məsələni birləşdirir, problemləri əslində də ayrı-ayrı. səsləndirir. Əslində, bu erməni məsələsini ortalığa qoymaqla ədalətsiz yanaşmalarını ortalığa Bəli. qoyurlar. Digər məsələlərdə də haqlı mövqeləri istər-istəməz sual yaradır ki, bunlar
Bu Birinci obyektif məsələdə deyillər. ədalətli deyirlərsə, Bəli, digər digər bir məsələdə məsələdə hansı olsun? ədalətli Bəli. deyillərsə, digər məsələdə də ədalətli olmaları şübhə altına düşür. Bəli. Ona görə Azərbaycan ictimaiyyəti və cəmiyyəti tərəfindən bir mənalı qarşılanmır bu məsələlər. Tam ermənilərə açıq dəstək verirlər. Ermənilərə dəstək verdiklərinə görə ermənilər sülh prosesindən yayınır və Qarabağa qayıtmaları haqqında hətta bəyanatda bir belə bir maddə yer tutur ki, Qarabağ ərazisində güya ermənilərə məxsus milli dini tarixi abidələr məhv edilib. Baxın 30 il Azərbaycan torpaqları erməni işğalında idi və məhv olan Azərbaycanın milli dini tarixi abidələri idi, məscidləri idi, digər tarixi abidələri idi, amma Avropa Şurası belə bir mövqe ifadə etmirdi. Hətta onların prinsiplərinə də uyğundur. Ərazi bütövlüyünün müqəddəsliyi, dövlətlərin suverenliyinə hörmət olunması. Faktiki burada işğal bir faktı var idi. Amma Ermənistan'a işğalçı kimi yanaşmırdılar. İndi Azərbaycan öz torpaqlarını işğaldan azad edib, öz suverenliyini bərp edib. Və buradakı o akredite olmuş nümayəndələr dəfələrlə həmin ərazilərə səyahət ediblər, öz gözlərlə şahid olublar yani şəkildə. Bəli. BMT-nin qətnamələri əsasında, hətta bir bəyanatda o da öz əksini tapır ki, Azərbaycan güya ki, Ermənistanın işğal etdiyi ərazilərinin öz ordusunu geri çəkməlidir. Birincisi, Ermənistan heç bunu demir. Azərbaycan Ermənistan ərazisini işğal edib. Və bu yaxınlarda da Ermənistan parlamentinin sədri hətta bəzi ərazilərin Ermənistanda daxil olan bəzi ərazilərin Azərbaycana aid olduğunu Bəli. Və onların da geri qaytarılacağını bilir. Yəni, Ermənistan hökuməti özü Azərbaycan ordusu tərəfindən onun hər hansı bir ərazisinə işğal olunmadığını deyir. Amma Avropa parlamenti qətnamə qəbul edir ki, və Azərbaycan ordusunu geri çəkməyə çalışır. Yəni, 4 kəndimiz hələ də işğaldır. Bəli, bu cür qeyri, belə deyil, obyektiv, deyil obyektiv, yox, qərəzli bəyanatlar sözsüz ki, Azərbaycan üçün alternativlər axtarmağa vadar eləyir. Ona görə Azərbaycan müstəqil dövlətdə istənilən bir təşkilata üzv ola bilər və bu da Azərbaycan heç nə itirmir, daha da iqtisadiyyatının inkişafı üçün əlavə bir stimul verir. O baxımdan Azərbaycan üçün də iqtisadi əlaqələrin güclənməsi baxımından BRICS elə bir ziyanlı bir təşkilat deyil. Yayımız davam edir, dəyərli tamaşaçılar. Verilişimizi bəyənərək paylaşmağınızı xahiş edirik və Rusiya-Ukrayna müharibəsinin hazırki vəziyyətinə də diqqət çəkək və bir informasiyanı diqqətinizə çatdırım. Xurakiv istiqamətində vəziyyət ağırdır. Yəqin Rusiya lideri Vladimir Putin Ukraynanın böyük şəhərlərindən birinə hücum etmək fikrinə gəlib. Bunu Ukrayna ordusunun briqada zabiti Sergey Tsekhotski deyib. Düşmənin bu istiqamətdəki planlarını anlayırıq. Burada Zaporojiyə doğru irəliləmək istəyirlər. Ola bilsin Putinin gələcək danışıqlarda daha çox kozr əldə etmək üçün Zaporojiyə istiqamətində hücum əməliyyatlarına başlayacaq. Başlamaq barədə çılğın fikri var deyə Ukraynalı zabit öz açıqlamasında bildirib. Hazırki vəziyyət indi saylı günlər qalır. Artıq 10 gün sonra Birləşmiş Ştatlarda da yeni prezident seçiləcək. Təbii ki, onun nəticəsinə uyğun bölgədəki müharibələrdə də bir yeni bir mərhələyə qədəm qoyacaq. Rusiya-Ukrayna cəbhəsindəki hazırki vəziyyəti necə şərh edirsiniz? Aslında siz de qeyd etdiyiniz gibi bu prezident seçkiləri gününə qədər burada vəziyyət biraz da gərginləşəcək. Çünki Rusiya daha çox ərazi əldə etmək və daha çox danışıqlar prosesində üstünlüyü ələ almaq, əlini gücləndirmək istiqamətində addımlar atacaq. Biz ki, prezident seçkilərində əgər demokratların namizədi qalib gələcəksə, Rusiya bilir ki, Ukraynaya çox böyük dəstək veriləcək. Bəli. Amma respublikaçıların namizədi qalıb gələrsə, yəni Trump qalıb gələrsə, Trumpın bu müharibəyə yanaşması tamamilə fərqlidir. O, prezident seçiləcəyi tədbirdə bu müharibəni dayandıracağı və Rusiyanın münasibətləri yaxşılaşdıracağını bəyan edir. Baxmayaraq ki, indi seçki öncəsi bəzi vədlər verir, hətta Qarabağla da bağlı vədlər vermişdir, amma bu seçki öncəsi bir səs qazanmaq üçün Trumpın verdiyi bu bəyanatlardır. Ona görə Rusiya bu məsələlərdə əlini gücləndirmək istəyir. İkinci bir tərəfdən Rusiya artıq Koreyanın da müttəfiqliyi işə salıb, bunu elə qazandı Putin keçirdiyi mətbuat konfransında Amerikalı jurnalist sual verdi ki, artıq Koreya qüvvələri Rusiya tərəfindən döyüşür və bunun pek görüntüləri var. O təksib etmədi, əgər bu pek görüntüləri varsa bu ciddi məsələdir. Yəni ki, var orada və ratifikasiya olunmuş müqaviləyə əsaslandırdı. Çünki Rusiya ilə
Cənubi Koreya arasında iki tərəfli əməkdaşlığa dair müqavilə imzalandı, ratifikasiya olunub və hər hansı müqavilənin şərtlərinə görə, hər hansı ölkənin ərazisinə bir xarici müdaxilə olarsa, bu ölkələr bir-birinə yardım edəcək. Yadınızdadırsa, Ukrayna qoşunları Kursk'a daxil olanda Rusiya bir müqavimət göstərmədi və hamı üçün təəccüblü idi ki, Rusiya üçün qırmızı xətt olan ərazilərinin toxunulmazlığını daim bəli, bəyan edir. Rusiya niyə bu məsələdə səssiz qaldı? Və bunu bəziləri hərbi bir gediş kimi də, taktika kimi də, əsas burada səbəb, əsas məqsəd ondan ibarətdir ki, Rusiya bura müttəfiqlərini cəlb eləsin. Çünki müqavilələr imzalan və müqavilənin şərtlərinə görə artıq müttəfiqlərini cəlb etdi. Yəni Rusiyanın əli güclənir bu müharibədə. Həm qeyd etdim kimi iqtisadi sanksiyalardan qurtulmağa çalışır, ətrafına digər ölkələr yığır, BRICS ilə bağlı da biz danışdıq. Həm də hərbi müttəfiqlər yığır ətrafına. Ona görə bu müharibədə Rusiyanın əli genişlənir və bundan da istifadə edir. Amerikadakı seçkilərdən də istifadə edir ki və bu 10 gün müddətində də xeyli müharibənin şiddətlənəcəyini biz gözləyəcəyik Ukraynada və Rusiya hətta irəliyib bir neçə şəhəri də işğal edə bilər. Amma seçkilərdən sonra vəziyyət necə olacaq? Bu çox mühüm məsələ budur. Çünki seçkilərdən sonra hansı namizədin güman olunur ki Kamala Harris demokratlar növbəti dəfə hakimiyyətdə qalsınlar və onların da mövqeyi Rusiyaya qarşı çox sərtdir və Ukraynaya hər tərəfi dəstək verəcəklər. Amma Trump seçiləcəksə, bu müharibənin də yenə Trumpun mövqeyi tamamilə başqadır. Bu baxımdan qeyri-müəyyənlik qaldıqca Rusiya da bu fürsətdən istifadə edir. Çünki Amerikada çox mühüm bir hadisə baş verir əslində. Təkcə bu Amerika üçün deyil, dünya üçündür və demək olar ki, dünyanın bütün ölkələri diqqətlə izləyirlər. Hətta yayılan informasiyalara görə bəzi ölkələr hansısa namizədin qalib gəlməsi üçün fəaliyyət də göstərirlər, yardım da göstərirlər. Trumpın ilkin seçkisində də belə bir iddialar səsləndirildi ki, Rusiya müdaxilə edib Trumpın seçilməsi ilə bağlı və onun məhkəmə çəkişmələri də oldu. Bu baxımdan Amerikadakı seçkilər bütün dünya üçün çox əhəmiyyətli bir seçkidir və bu seçkilərin nəticələri sözü ki, dünyada baş verən bu problemlərin həllinə təsirsiz ötüşməyəcək. Trump seçilsə mövqe tamamilə fərqlidir. Yenə demokratların namizədi qalib gələrsə, Ukraynaya dəstək artacaq və burada çünki onların əsas məqsədi, mövqeyi Rusiyanı məğlub etməkdir. Rusiyanın qalib gəlməsinə imkan verməməkdir. Çünki Rusiya Ukraynada qalib gələcəksə, Rusiya Avropa üçün də keçmiş Sovet ölkələri üçün də yeni bir təhdidlər ortalığa qoyacaq. Baxın, indi Gürcüstanda da sabah seçkilər keçirilir. Burada da demək olar ki, vəziyyət çox gərgindir və demək olar ki, burada da Amerika Birləşmiş Ştatları ilə Qərblə Rusiya baş-başadılar. Elə Salman Zurabaşvilinin bir açıqlaması var ki, dəyərli tamaşaçılar, oktyabrın 26-sında keçiləcək parlament seçkilərində əgər Gürcüstan Arzusu Demokratik Gürcüstan Partiyası qalib gələrsə, yəqin ki, məni impeachmentə məruz qoyacaqlar və məni həbsə atacaqlar deyə Zurabaşvilinin belə bir açıqlaması var. Bəli, partiya bəyan etmişdi impeachmentlə bağlı. Bilirsiniz ki, Gürcüstanda 150 nəfər parlament üzvləri var. İndi onu edə bilmirlər. Çünki səs çoxluğu ilə, ən azı 3-də 2 səs çoxluğu ilə həll olunmalıdır prezidentin impeachment məsələsi. Amma Gürcü Arzusu Partiyasının kifayət qədər deputatı yoxdur. Bəli. Amma növbəti mərhələdə yenə də güman olunmur ki, o çoxluğu əldə etsinlər. Çünki artıq orada əhali, demək olar ki, 50-50-yə mövqələr 50-50-yədir. Müəyyən 1-2% fərqlə hansı partiya qalib gələcəksə, 1-2% fərqlə qalib gələcək və güman olunur ki, orada ixtişaşların və qarşıdurmaların baş verəcəyi ehtimalı daha çoxdur. Əgər Gürcü Arzusu qalib gələcəksə, sözsüz ki, müxalifət bunun qələbəsi ilə barışmayacaq və ya müxalifət qalib gələcəksə, yenə Gürcü Arzusu Partiyası yəqin ki, bu qələbə ilə barışmayacaq və xüsusən də Rusiyanın təkidi ilə. Onun üçün Gürcüstanda vəziyyət çox gərgindir. Yəni, burada da əslində Amerika Birləşmiş Ştatları, Qərblə, Avropa ilə Rusiyanın mübarizəsi gedir. Kimin qalib gələcəyi məsələsidir. Moldova'da da həmin proseslər getdi və çox cüzi üstünlüklə Avropaya inteqrasiya etmək istəyən qüvvələr qalib gəldilər. 1% də fərq deyildi. Təxminən 0.76 təxminən bu qədər 1-1-ə çatmırdı. Üstünlüklə qalib gəldilər ki, Avropaya inteqrasiya tərəfdarıdırlar. Amma bu da
Moldova'daki problemlerin tamamıyla həll olunmasını göstermiyor. Yani bu gösterici aslında əhalinin böyük əksəriyyətinin Avropa inteqrasiyasını istememesi Rusiyanın orada dayaqlarının mühkəm olduğunu gösterir ve Rusya gelecekte orada istenilen bir problemi yarada bilecek. Aslında Ukrayna'da da o problemler var idi. Hatta 2004-cü ildə prezident seçkiləri 3 dəfə keçirildi. Prezident aslında 2 tur olur. Evet. Ama 3 dəfə dalbadal prezident seçkiləri keçirildi. Ve nəticədə Avropa inteqrasiya tərəfdarları qalıb gəldi. Rusiya kimi prezidentin. Ama növbəti seçkilərdə Rusiya namizədi qalıb gəldi. Yəni burada Rusiya ilə dünya üzərində Avropanın, daha doğrusu Qərbin maraqlarının toqquşması artıq Ukraynada silahlı bir toqquşmaya gətirib çıxarıb və burada da Ukrayna müharibəsi sözsüz ki, bunu biz dəfələrlə qeyd etmişik. Rusiya-Ukrayna müharibəsi deyil. Bu Qərblə, Avropa Birliyi ilə, NATO ilə Rusiyanın müharibəsidir. Və sözsüz ki, bu müharibədə də Rusiyanın qalib gəlməsini istəmirlər və ona da imkan verməyəcəklər Rusiya qalib gəlsin. Amma prezident seçkilərindən sonra müharibənin gedişatında bir dəyişikliklər ola bilər. Yəni ki, hansısa tərəf güzəştə getməyə məcbur olacaq. Və Rusiya-Ukrayna müharibəsi yaxın günlərdə bir ilə iki ilə həll olunması gözlənilən deyil. Bu problemin həlli necə baş verəcək? Eynilə Azərbaycanda da Qarabağ problemi də belə olmuşdu. Atəşkəs elan olunacaq. Tərəflər razılığa gələcəklər ki, atəşkəs elan olsun. Sonra danışıqlar prosesi başlasın və bu danışıqlar prosesi də xeyli uzun müddət çəkəcək. Və sözsüz ki, Ukrayna ərazilərinin işğalı ilə barışmayacaq. Rusiyada işğal etdiyi ərazilərdən artıq çıxmayacaq. Artıq referendum keçirib, o həmin ərazilərin Rusiyaya birləşdirilib, Rusiyanın əraziləri olduğunu qeyd edir. Ona görə bu proses uzun müddət davam edəcək. Amma müharibə prezident seçkilərindən sonra və müəyyən bir təxminən 2025-ci ildə atəşkəsə nail olmaq olar. Bu da dünyadakı baş verən proseslərdən asılı olacaq. Yaxın şərqdəki proseslərdən, İsrail-İran münasibətlərinin də bu məsələlərə təsir olacaq. Ona görə bu müharibələrin dayanması gözlənilir, amma problemlərin həlli çox uzun bir müddət alacaq. Türkiyə lideri Rəcəb Tayyip Erdoğan jurnalistlərə açıqlamasında Putinlə, Rusiyalı həmkarı ilə hansı məsələləri müzakirə etdiyini açıqlayıb. Məsələlər, deməli, taxıl dəhlizinin bərpası, Ukrayna ilə müharibədə əsir mübadiləsi, eyni zamanda Qaradənizə minat təmizləmə məsələsini müzakirə etdiyini bildirib. Qeyd etdiniz, yaxın şərqdə gedən proseslər və Xamneyinin bir açıqlaması var. Qeyd edir ki, əgər İsrail dağıdıcı böyük tələfatlarla nəticələnəcək hücum edərsə cavab verəcəyik, amma raket bazaları, dron bazaları, hərbi obyektlərə zərbələr endirəcək təqdirdə cavab verməyəcəyik. Belə bir açıqlaması var. Hazırda təbii ki, İsrail tərəfi İranın hücumundan sonra hər gün bəyan edir ki, hazırlıq mərhələsi tamamlanıb. Bir saat sonra, bir gün sonra, yəni hər an bu hücum gözlənilir. Böyük ehtimal ki, da olacaq, çünki İsraildir bu. Necə düşünürsünüz, hücum edəcəyi təqdirdə nələr gözlənilir? Xabərin əvvəl də bir açıqlaması var idi. O qeyd etmişdi ki, biz Amerika ilə müharibə etməməliyik. Bəli. Onlar da çox gözəl bilirlər ki, İsrailin arxasında Amerika Birləşmiş Ştatlarıdır, hər cürə dəstək verir, müdafiə edir. Yəni İsrail ilə müharibə, Amerika ilə müharibədir. Və dünyanın süper gücü ilə müharibə etmək niyyətində deyil. Birləşmiş Ştatlar da İsrailə tövsiyə etmişdi ki, buradakı bəzi bazalar, neft bazaları falan İranın vurulmasın deyə bir çağırış olmuş. Əslində, xatırlayırsınız, İsrailin İrana hücumu ilə bağlı hücum planları, strategiyası Amerika mətbuatında yayıldı. Əslində, bu sözsüz ki, bunu yayan Amerika Birləşmiş Ştatları idi. Yaymanın da əsas səbəbi İsraili çəkindirmək. Çünki Amerikanın hələ marağında deyil ki, İrana İsrail zərbələr indirsin, xüsusən də neft bazalarına, hərbi obyektlərinə. Çünki neft bazalarına zərbələr indirsə, dünya bazarında neftin qiyməti 100 dollarda keçəcək. Bu, Amerika maraqlarına uyğun deyil. Bu baxımdan ikinci bir məsələ Ukraynadakı məsələlər var. Amerika Ukraynaya hər cürə dəstək verir və əslində bu yaxın şərqdəki müharibə başlayanda Rusiya çox sevinirdi. Rusiya, Ukrayna biraz diqqətdən kənarda qalmışdı və Rusiya xeyli də irəliləmişdi. Və bu baxımdan Amerika Birləşmiş Ştatlarının marağına uyğun deyil ki, İranla İsrail müharibəsi başlasın indiki şəraitdə. Ona görə İsraillə bu təhdidlərini səsləndirəcək
İran'ı daim baskı altında saxlamağa çalışacaklar. Çünkü ama burada büyük bir muharebe olacağı inandırıcı değil. Eğer bu vakte kadar olsaydı, artık İran raket hücumları hayata geçirir. Nasıl İsrail bunu hayata geçirir? Ama görünür, hele ki burada gözleme mövqeyi tutublar. Yani ki, İran'ın proxy kuvvetlerini tamamen sıradan çıkarandan sonra İsrail bu haqda düşünecek. Hele ki, proxy kuvvetlerine mübariz aparır. İran'ın desteklediği, indi bilirsiniz, bu Hamas demə olar ki sıradan çıxıb, Bəli. Hizbullah demə olar ki sıradan çıxıb, bütün komandirlerini ve liderlerini aradan götürüblər, məhv ediblər. İndi növbəti Husilərin məsələsi qalır. Husilər sıradan çıxarılmalıdır. Çünki Husilər də İran ideologiyası ilə silahlanır və hər cürə dəstək verirlər Həmasa da, o cümlədən Hizbullaha da. Ona görə yaxın şərqdə İranın proksi qüvvələri sıradan çıxandan sonra növbə İrana çatacaq. Hələ bu yaxın aylarda bunun mümkün olmayacaq. Hətta burada Amerika Birleşmiş Ştatları ile İran arasında da bir danışıqlar başlanıb artıq. Danışıqlar gedir. Herkes işçen gelip Bəli, integrasyon Qərbə inteqrasiyanın tərəfdarı tərəfdarıdır. olduğunu açıq bəyan edir. Hətta BMT sesiyasına gezende de Bəli. sülh mesajları verdi. Mən bura sülhlə gəlmişəm, dost olmaq istəyirik. Bu baxımdan Amerika Birleşmiş Ştatlarının siyasətinə uyğundur. Hazır ki İranın yanaşmaları və gələcəkdə də İranı Rusiyaya dəstəkdən uzaqlaşdıracaqlar. Hətta Rusiya bilirsiniz ki müharibənin ilk günlərində İrandan xeyli pualar alırdı. Məlum ol ki Rusiyanın özünün belə silahları yoxdur. Bəli. İranla bu istiqamətdə Pezeşkin Aslan Veliçmə gəldikdən sonra bu puaların veriliş bəli, dayandırıldı. artıq görür ki hərbi dəstəyi azaldacaq. Bəli. Rusiyanın təklənməsi, Rusiyanın hərbi dəstəyinin azalması, Rusiyada sakit durmur, Rusiyada alternativlər axtarır. İndi Şimali Koreya ilə hər cür əməkdaşlıq edir, Bəli. Çinlə hər cür əməkdaşlıq edir və hətta bu məsələlərdə Ermənistan xeyli dəstək verir Rusiyaya. Baxın, Ermənistan Rusiyadan uzaqlaşmaq taktikasını götürmüşdü, amma biz dəfələrdir ki, Ermənistan Rusiyadan uzaqlaşmayacaq. Çünki Rusiya Ermənistanın içərisindədir. Bəli. Ermənistan demək olar ki, Rusiyanın əsarətindədir. Çünki iqtisadi baxımdan, Ermənistanın bütün infrastrukturu, strateji sahələri hamısı Rusiyanın şirkətlərinə məxsusdur. Ona görə Ermənistan sadəcə iki başlı oyun oynayır. Həm Avropadan dəstək alır, yardım alır, həm də Rusiya ilə münasibətləri, iqtisadi münasibətləri çox yüksəkdir və iqtisadi ticari əlaqələri günbəgün artır, Artır. dəfələrlə artıb bu Ukrayna müharibəsi başlayandan sonra. Bunun da əsas səbəblərindən biridir. Rusiya tətbiq olunan sanksiyaları Ermənistan üzərindən Avropa məhsulları, xüsusən də elektron məhsullar Rusiya satılır. Ermənistan da bundan pul qazanır. İqtisadiyyatını genişlendirir. Ve eğer Rusya qalib gelirse, BRICS'te de iştirak elədi, görürsünüz ki, Paşinyan. Eğer Rusya Ukrayna müharibəsində qalib gelirse, Qərb Rusiyanın belə deyək, qələbəsiyle barışmalı olub Ukrayna qurban verəcəksə, Ermənistan da Rusiyanın yanında olacaq. Ona göre Ermənilər çok böyle ayıq sayıq davranırlar. Onlar həmişə güclünün yanında olmağa Bəli. çalışırlar. Rusiyanın zəiflədiyini gördükdə Qərbə inteqrasiya xəttini tutdular. Amma indi Rusiya güclü olacaqsa, yenə Rusiyanın yanında olacaqlar. Onlar həmişə güclünün yanında olurlar, öz maraqlarını belə təmin edirlər. Və hazırda da Ermənistan ikili siyasətlə həm Rusiyadan yararlanır, həm də Qərbdən və Avropa Birliyindən yararlanır və hər ikisindən də dəstək alır. Teşekkür ederim. Çok sağ olun Enver Bey. Mən sizə təşəkkür edirəm. Dəvətiniz üçün minnətdaram. Sağ olun. Belə dəyərli tamaşaçılar, bu saat olan efirimiz sona çatır. Növbəti yayınlarımız saat 16 və 20-də olacaq. Bizi izləməyi unutmayın. Sağ olun, salamat.